Misirdə müsəlman qardaşlarının namizədi Məhəmməd Mursinin mümkün qələbəsi ilə ölkənin xarici siyasətində əsaslı dəyişikliklərin olacağı gözlənilir. Məhəmməd Mursinin sözçüsü Valid Əl-Həddad yeni xarici siyasət kursunun əvvəllər olduğu kimi ABŞ üzərində mərkəzləşməyə biləcəyini, lakin əlaqələrin güclü olaraq qalacağını bildirir. Dünya lider ölkələrindən biri olan Amerika ilə yaxşı münasibətlərlə bərabər bizim Asiya ölkələri ilə münasibətlərimiz yaxşı olacaq. Afrika, eləcə də Avropa ölkələri ilə yaxşı münasibətlər qurulacaq. Onun sözlərinə görə xarici siyasətdə balans yaradılacaq. Əvvəlki hökumətin devrilməsindən 15 ay bir müddətin keçdiyi vaxt Morsinin kampaniyası diqqəti radikal dəyişikliklərə yönəltməməyə çağırır. Valid Əl-Həddad bildirir ki, hətta İsraillə münasibətlər kimi qızğın mübahisələrə səbəb olan məsələlərin həllində də Morsi sülh yolu seçəcəyini vəd edib. Biz bütün müqavilələrə hörmət edirik. İslamda müqavilələrə hörmətə istinad edirik. Lakin biz o biri tərəfin də hörmət göstərməsini istəyirik. Mursinin oponentlərindən biri əvvəlki hökumətdə sonuncu başnazir olmuş Əhməd Şəfiq xarici siyasət kursunu davam etdirməyin vacibliyini vurğulayıb. Siyasi müşahidəçilər kampaniya müddətində heç bir namizədin müqaviləni pozmağa çağırmadığını qeyd edir. Qahirədə Amerika Universitetində sosioloq Səid Sadiq deyir ki, Misirin öz dostları ilə münasibətləri yaxşı səviyyədə saxlamasının vacibliyi zorakılıqlarla müşahid olan etiraz nümayişlərindən sonra Səudiyyə Ərəbistanının öz səfirini Qahirədən geri çağırdığı zaman nümayiş etdirildi. Onların dərhal etdiyi nə oldu? İslamçıların nəzarətində olan parlament böyük nümayəndə heyəti göndərdi. Mesaj buydu ki, geri qayıdın. Biz problem istəmirik. Mən inanıram ki, onlar problemin olmasını istəmir. Burada başlıca faktorlardan biri kimi Misir ordusunun son əsrdə 3 dəfə müharibə aparması göstərilir. Siyasi təhlilçi Hirşam Qasim deyir ki, o vaxtdan bəri ordu siyasi ambisiyaların bir hissəsi olmayacağına söz verib. Müharibə etmək qərarını onlar verir. İsrail, Nil hövzəsi və İranı nəzərə alaraq xarici siyasətində bütün məsələlərin müharibəyə gətirib çıxara biləcəyini buraya əlavə edə bilərik. Buna görə də gələn 10 il ərzində xarici siyasət məsələlərini hərbi məsələlərdən ayırmaq mümkün olmayacaq. Lakin namizədlərdən hansı qələbə çalsa, əsas diqqəti daxili siyasət məsələlərinə verməlidir. Ölkə daxilində həqiqətən də bir çox problem var. İqtisadi problemləri, təhlükəsizlik sahəsində qeyri-sabitliyi göstərmək olar. Buna görə də ilk növbədə biz öz xalqımız üçün çalışmalıyıq. Mursinin sözçüsünün dediyi kimi hazırda xarici siyasət kursunu dəyişmək başlıca prioritetlər sırasına daxil deyil. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.